güclü, qayğıkeş, alicənab olan kişiləri bir araya topladıq. Çünki bura kişi klubudur. Rəsul Çunayev idman aləmində hansı çətinliklərlə üzləşdi? Heç saqqala qulluq qaydalarını bilirsizmi? Sağlam həyat tərzi qurmaq üçün nələr lazımdır? Bəs saxta ətirləri orijinaldan necə fərqləndirək? Xarici görünüşünüzdən narazısınız? Həllini biz göstərəcəyik. Məhz bu qidalarla 10 gün ərzində artıq çəkinizdən azad olacaqsınız. 25 iyun saat 11-də Kişi Klubu.